Füzulidə təşkil olunan Füzulidə yay məktəbi layihəsi öz işinə 3-cü günü ilə davam edir. Bu dəfə məktəblilər üçün musiqi günü təşkil olunub, tanınmış mədəniyyət və incəsənət xadimləri tərəfindən ustad dərsləri keçirilib və 2 böyük konsert təşkil olunub. Həmçinin Qurmanqazi adına Uşaq Yaradıcılıq Mərkəzində uşaqlara ilkin yardım, oyma sənəti və Qarabağ Bülbülləri Füzulidə adlı konsert proqramı keçirilib. Proqram mərkəzinin kollektivinin iştirakı ilə rəngarəng musiqi nömrələri ilə davam edir. Yay məktəbi çox maraqlı keçdi. Bu gün yeni-yeni şeylər öyrəndik. Yəni bunu təşkil edən bütün müəllimlərinizə təşəkkürümü bildirirəm. Mənim üçün də çox yadda qalan gündür. Mən ilk dəfədir ki, işğaldan azad olunmuş Füzulidəyəm. Düşünürəm ki, belə yay məktəblərinin sayı çox olsun. Bu bizim gələcək nəslin, bizim məktəbli şagirdlərimizin dünya görüşünün, intellektinin formalaşmasında çox mühüm rol oynayır. Uşaqlar üçün əyləncəli bir vaxt keçirdik. Biz də ilk yardım təlimini keçdik. İlk yardım ümumiyyətlə insanlar həyatında vacib bir məsələdir. Əyləncəli bir onlar üçün təlim keçdik. Qanaxmalardan, sınıqlardan, huş özündə olmayan insanlardan, qarşılaşa biləcəkləri hadisələrdən təlim keçdik.